Azərqaz İstehsalat Birliği vacib məlumat yayıb. Doğru xəbər Azərbaycan bildirir ki, Azərqazın məlumatında deyilir. Yeni çəkilmiş qaz xəttinin şəbəkəyə qoşulması, eyni zamanda orta təzyiqli qaz xəttinin dayaqlar üzərinə qaldırılması işləri ilə əlaqədar aprel 16-sında qeyd olunan ərazilərdə qaz kəsiləcək. Belə ki, təmir bərpa işləri gedən müddətdə Xəzər rayonunun Süleyman Bağırov, Səməd Vurğun küçələrinin və 39/40 məhəllənin, eləcə də Binəqədi rayonunun Biləcəri qəsəbəsinin Məlik Həsənov küçəsinin qaz təchizatı müvəqqəti olaraq dayandırılacaq. Məlumatda bildirilib ki, işlər səhər saat 10-dan etibarən başlayacaq. Təmir bərpa işləri bitəndən sonra isə həmin ərazilərə qazın verilişi əvvəlki qaydada bərpa ediləcək. Yaranacaq müvəqqət fasiləyə görə Azərqaz İstehsalat Birliyinin rəhbərliyi həmin bölgələrin abunətlərindən üzr istəyir.